Əlinin adını zikreyləməkdə var həsənat, bu adı vardı zəban etsən artırır bərəkat. Əliyi ələmə həyi ələ verib dərəcat, gələndə nuri Əli məhvolar bütün zulümat, cəmali ənvəri sərdar xeybərə salavat. Allahümme salli ələ Muhammedin və əli Muhammed. علي ولي ولا أهل ولا علي علي ذكر دان أضن أهل أرض سما علي علي سن رسولي خاتم جزل وزير سن شيعن إمام رهبري وأمير سن يا مرتضى علي يا مرتضى علي اللهم صل على محمد وآل محمد Əziz, mühtəram tamaşaçılar, qardaşlar, analar, bacılar, babalar, hər kim bizi tamaşa edirik, bu kanali Kərbəlanı, inşallah kanali Zəhra əleyhissəlamı Beynül Haramindən sizin xizmətinizdə oluruq. Bu gecə inşallah xizmətinizdə oluruq. Əmir-əl-Müminin mədhindən oxuruq inşallah sizi için. Deyərəm də beyramımız mübarək olsun. Qədiri xom. Beyram, Qədir Beyramı münasəbəti ilə hər kim bizi tamaşa edirik, deyərəm, beyramınız mübarək olsun. Bu gözəl münasəbə ilə inşallah Teala xizmətinizə oluruq. Mən inşallah dünyanın ən müqəddəs yerindən, Kərbələdən, Beynül Haramindən, Ağa Əbu Abdillah Hüseynin yanından və qardaşı Əbəl Fadl Abbasının yanından xizmətinizə olam. Bəli, mənimlə olan da inşallah qardaşımız, ustadımız, xadim əhlil beyt, məddah əhlil beyt, Mulla Məhəmməd Ət-Türkmani inşallah Nəcəfil Əşrafdan, Əmir Əl-Müminin yanından inşallah xizmətinizə olur. Bəli, mən həz etdim buradan bir neçə sözüm var inşallah sizlərə deyim özün. Qədir xum münasəbəsi, İdi Qədir münasəbəti, Qədir Beyramı münasəbəti azim bir beyramdır. İnşallah Allahdan istəyirik bizi Əmir-əl-Müminin vilayətindən uzaq etməsin, bizi qoysun Əmir-əl-Müminin vilayətində və əhl-i beytin xizmətində qalağın. İnşallah-i Teala Allahdan istəyirik, həbbiniz gələsiz bura, burada olasız inşallah Kərbələdə, Beynül Haramində, Əmir-əl-Müminin yanında bu gözəl münasəbəni ihya edəsiz burada. İnşallah Allahdan da istəyirik, həbbinizin yolunuz açsın, gələsiz Kərbələyə və Nəcəfil Əşrəfə bu gözəl münasəbəni burada ihya edəsiz. Biz də inşallah-i Teala buradan yaddan çıxartmarıq sizi Kərbələdə və Əmir-əl-Müminin yanında inşallah-i Teala mən və qardaşım Mulla Məhəmməd inşallah xizmətinizdə oluruq. Bəli, buradan deyərəm inşallah bu azim bir beyramdır. Azim bir beyramdır. Bizdə var 3 beyram. Beyram Ramazan beyramı, bizdə var Qurban beyramı, bəli və lakin Qədir beyramı azim bir beyramdır. O zamanı ki, Əmir-əl-Müminin vilayəsi olmaq üçün. İnşallah Allahdan dilərik bizi Əmir-əl-Müminin vilayəsindən çıxartmasın və Əmir-əl-Müminin şəfaətini bizdən uzaq etməsin. Bu dünyada ziyarəsini bizə qismət etsin. Hər kim gəlib ziyarəsini inşallah-ı Teala qaza hacə edə və o dünyada da bizi Əmir-əl-Müminin şəfaətindən bizi məhrum etməsin, inşallah-ı Teala. Hər kimin də buradan deyərəm, hacəti var, xəstəsi var, hər bir talabı var isə, inşallah bu mübarək günlərdə, bu gözəl günlərdə, inşallah onu Əmir-əl-Müminindən alar, Bab-əl-Həvaic, Əmir-əl-Müminin Əli ibn Əbi Talibdən alar, inşallah-ı Teala. Qalın mənimlə, qidağın, Nəcəfil Əşrəftə, baxağın, ağa, Əmir-əl-Müminin yanında bu münasəbə nə şəkildir?
bu münasibə nə şəkil orada ihya olunur. Orada inşallah xidmətinizdə olar qardaşımız Mulla Məhəmməd. Orada baxaq bizim üçün inşallah baxağın nə hazırlayıbdı bu gecənin haqqında və Əmirəl Müminin haqqında deyərək özünə Mulla Məhəmməd. Orada Əmirəl Müminin yanında nə şəkil görürsən ziyarəti inşallah təala xidmətinizdə olar. Bəli, əziz, hörmətli seyircilər. Bəli, çox təşəkkür edirik. Üst studiyada Əz-Zəhra kanalının Beynəl Hərəmində üst studiyada qardaşım Mulla Rasul Türkəmanidən. Bəli, vaqiən qardaşım Mulla Rasul burada çox gözəldir. Əmirəl-Mün Hərəminin kinarində çox gözəldir. Vaqiən yeriz boşdur burada. Təsvirdə də görürsüz, bəli, zuvar çox var burada. Beynəl Hərəm, burada Əmirəl-Mün Hərəmi bəzənib, güldən bəzənib və Əmirəl-Mün Hərəmin ətrafı, divarlar hamı bəzənibdir, güldən bəzənib və gözəl sözlər Əmirəl-Mün Əleyhisselamın haqqında yazıblı lafitə şəklində divarlarda qoyublar və burada gələn zuvar da hər kəs əlində gül tutubdu, bütün yerdən gələn var. İraqın hər bir yerindən, İrandan, Pakistandan çox yerdən zuvar gəlib burada. Əmirəl-Mümin yanında burada gözəl beyram tutsun, İdi Qədir beyramı, Allahın böyük beyramı Muhammed və Ali Muhammed Aleyhisselamın və şiələrin böyük beyramlardır, İdi Qədir beyramı. Bəli, bu gözəl münasibətdə, bu gözəl beyramda sizlərə təbrik deyirəm. Bəli, bizi görən Əz-Zəhra kanalını izləyən əziz mühtərəm dostlar, bütününü də buradan bu gözəl məkandan salamlayıram və təbrik deyirəm sizə. Allah hamının inşallah nasibi olar gəlib bu gözəl məkanı ziyarət edərlər. Amma bu günlər ki, bu gözəl münasibətdə olar ki, qismətləri olmadı, nasib olmadı gəlsin. İnşallah biz hətmən onların tərəfindən naibi ziyarə oluruq. İnşallah onları zikr edərik ziyarədə və duədə. Bəli, dediğimiz kimi Allah bizləri və sizləri Əmirəl-Müminin əleyhissəlamın vəlayətində sabit qədəm etsin. İnşallah. Bəli, fürsət tapaqım bu vaxtdan ki, sizə xidmət edəyəm ki, bu gözəl Əmirəl-Müminin mərqədinin kinarından Əmirəl-Müminin haqqında bir neçə söz oxuyağın. İnşallah xidmətinizdə oluruq. Qəlbimi daimə dildə adın əzbər diya hədər mədəd ərşi əlayə adın zəyur diya hədər mədəd masəvadən izzətin bərtər diya hədər mədəd eşqivi şeyda ürəksə bəslərəm ya Murtaza var peykərimdə səslərəm ya Murtaza məsti cami kəvsərəm məstanlıq xoşdur mənə məsti cami kəvsərəm məstanlıq xoşdur mənə şəm'i eşqimdir Əli pərvanəli xoşdur mənə Əqlidən əl çəkmişəm, divanəli xoşdur mənə. Əqlidən əl çəkmişəm, divanəli xoşdur mənə. Qəlbimi nuri vilayət, eyliyibdi müncəli. Yoxdur bir özgə xəyalim, fikri zikrimdir Əli. Ti xilqət bu aləmlərə tənha Əli Ey qələm yaz ya Əli Eşqə olub məna Əli Ya Əli yo, ya Əli yo, ya
səslərəm bu zikr üçün, aləmdə izzətdir mənə. Var hədis aşıqı bu zikr ibadətdir mənə. Mən Əlinin rəxti işqin peykərimdən soymaram. Mən Əlinin rəxti işqin peykərimdən soymaram. Vardım İsaqı ələstim əhdi gözdən qoymaram. Başu candan, başu candan da əgər doysam Əlidən doymaram. İsvayı eşkim bu yolda, meysemi temmaridir. Muddei ol şuri eşkim, Heyderi kerraridir. Bəli, xoş o kimselerin halına ki, ürəklərində Əli ibn Əbi Talib əleyhissəlamın eşqi var. Xoş o kimsələrin halına ki, bu gözəl məkana müşərrəf olublar, nasibləri olub gəliblə bu gözəl məkanı ziyarət etməqə, bu gözəl münasibətdə, bu gözəl beyramda. Bəli, o kimsələr ki, təsvirdə də görürlər ki, əlhəmdülillah zübbar çoxdur burada. Onlar ki, təsvirdə də görürlər, bilirəm indi buranın həsrətin çəkirlər. İnşallah, inşallah onlara da nasib olub gələrlər Nəcəfil Əşrəfi Əmirəl-Müminini ziyarət edərlər inşallah. Şakirəm Xaliq Subhanə Əli Şiəsiyəm. Gərək hər kəs ki, ürəqində hübbi Əli var, ürəqində Əmirəl-Müminin eşqi var. Gərək Allaha şükür etsin bu gözəl nimətə. Bu gözəl ki, Allah bizə Əli ibn Əbi Talib əleyhissəlamın vilayətini bizə nimət veribdir. Bu gözəl vilayət nimətinə Allaha şükür olsun. Şakirəm Xaliq Subhanə Əli Şiəsiyəm. Aşiqəm itrətü Qur'anə Əli Şiəsiyəm. Mən vilayət bağının bülbülüyəm subhu məsə. Bəli ki, görürüz ki, arada sırada buradan ki, zuvar geçirir. Dirbilin ögündən geçirlər. O da ki, zuvar çoxdur. Bəli, görürüz, bəzdən bir zahir geçirir, bir bala uşaq geçirir. O da zuvar çoxdur. Arkadaşlar ki, dirbilin ardında çalışanlar ki, hər nə qədər buradan istirlər, mani olsun. Amma zuvar gəlir. Bilirsiniz ki, zahir fikri məşğuldur, zahir yorğundur ki, yorğunluq çəkib, sicaqlıq çəkibdir ki, gəlibdir burada. Fikri fəqət Əmirəl-Müminin yanındadır. Ona görə fikri burada dögür, gəlir. Buradan dirbilin ögündən geçir, amma fikri buradadır. Fikri haradadır? Əmirəl-Müminin əleyhissəlamın yanındadır. Fikri ki, yetişsin Əmirəl-Müminin əleyhissəlamın hərəminə, ki, o gözəl hərəmi, o gözəl mübarək yeri ziyarət etsin. Fəqət fikirləri buradadır. Bəli, bilirəm, sizi də fikiriyiz ki, buradadır inşallah. Allah dediğimiz kimi hər kəşə nasib eylər inşallah. Mən vilayət bağının bülbülüyəm subhu məsə, getmərəm özgə gülüstanə, Əli Şiəsiyəm. Anama qurban olum, Şiə bəcərdübdü məni, çataram qilləy imanə, Əli Şiəsiyəm. Həl ətə sürəsinin şənin üzülün bilirəm, andola sürəy-i rəhmanə, Əli Şiəsiyəm. Nəcəfil Əşrəfin eydil, sən Allah bunu yeşil. Nəcəfil Əşrəfin eydil, bir avuç toprağını, Nəcəfil Əşrəfin eydil, bir avuç toprağını, vermərəm mülkü Süleymanə.
Şiəsiyəm, vermərəm mülkü Süleymanə, Əli Şiəsiyəm, var hədisi nəbəvi. Allah, Allah, Allah. Sən Allah buna xoş o kimsən halına dediğimiz kimi Əli ibn Əbi Talib əleyhissəlamın ürəyində eşqi var. Eşid bunu. Var hədisi nəbəvi, Şiə behəştə gidəcək inşallah. Var hədisi nəbəvi, Şiə behəştə gidəcək. Gidərəm Rəvzəyi Rizvanə. Gidərəm Rəvzəyi Rizvanə. Şiəsiyəm inşallah. İnşallah bu düz hədisdir, doğru hədisdir ki, Peyğəmbəri Əkrəmdən ki, çox yerlərdə Peyğəmbəri Əkrəm Həzrət Əli əleyhissəlamı görəndə işarət eylərdi özünə, deyərdi bu və şiələri cənnətə girərlər. Bəli, inşallah məhşər günündə hami inşallah Əmir Əl-Mümin Əli əleyhissəlamın əlindən Həvzi Kəvsərdən su içərik inşallah Əmir Əl-Müminlə cənnətə daxil olduq nasibimiz olar inşallah. Bəli, mən təqribən sözüm bitti bu gözəl məkandan. İnşallah gələcək günlərdə dediğimiz kimin hər gün iki proqramda sizin xidmətinizdə oluruq. Bir əsr səhət 4 Kərbəlanın vaxtında və o bir proqram səhət 8 axşam Kərbəlanın vaxtına görə inşallah bu gələn iki gündə də sizlərin xidmətinizdə olarıq inşallah. Bəli, mən burada təqribən sözüm tamam oldu, sözümü bitirdim. Həmən dönəğin, gidəğin Kərbəlaya, Beynəl Hərəməynə, orada Əz-Zəhra TV-nin evində olan, stüdyoda olan əziz qardaşımız Mulla Rasul Türkəmani inşallah sizlərin oradan Beynəl Hərəməynə də xidmətinizdə olar. Bəli, mən sözümü bitirdim. Sizləri Allaha tapşıram. Xoşça qalın, dönəğin, həmən gidəğin qardaşım Mulla Rasul Türkəmaniyə. Əhsən, Mullağım, çox sağ olasın. Allah müəlliniz qabul etsin inşallah, ziyaratınızda qabul etsin inşallah-ı Teala və inşallah-ı Teala oradan da Əmir Əl-Müminin yanından inşallah hər kim bizi tamaşa edirik, Kanal-ı Zəhranı tamaşa edirik, dünyanın bütün yerindən inşallah-ı Teala qardaşımız Mulla Muhammed yaddan çıxartmaz sizi ziyarəsində Əmir Əl-Müminin bu əziz, bu gözəl, bu mübarək günlərin inşallah əmalından. Bəli, Mulla Muhammed demişdi ki, bu gözəl bir nəmətdir, bu şükr istər bu nəmət. Allah Teala haqq həzrətləri deyir, fəəmmə bi nəməti Rabbikə fəhəddiz. Amma deyir, rivayətlər var, deyir, bu nəmət qasd edir Əmir Əl-Müminini. Və nə gözəl bir nəmət. Əmir Əl-Müminin bizim üçün bir nəmət. İnşallah-ı Teala Allahdan istəyirik bizi sabit qədəm eyləsin Əmir Əl-Müminin vilayəsində inşallah-ı Teala. Bəli, buradan bir küçük maqta inşallah istəyirəm xizmətinizdə olum Əmir Əl-Müminin haqqında. İstəri qələm ki vasfədə əvsafi Haydəri Amma görür ki vasfinə əlkəndi cəvhəri Sururi şəhi aləmə rəhbər yox əz gəlir Şəh minnətin çəkər Ola bu şəhə nəvkəri Dünya tamam Ma xəlqin xaliqi xuda Dünya səfinədir, budu zibəndə ləngəri Qasır didil, fəqat diyə adın Görün hələ, vasfin desə nə halə qalar əldə dəftəri Şənim bunu cihanda
bir Allah bilir fakat tənha özü bulur nə yaralanıbdır əlləri Abu gelin xatanda bunun niyyət eyliyib tabir birə cihanı verə məst gözləri xəlq eyliyib xuda özü Hayran kalıp buna Bacadı pes beşer kala Hayrette yekseri Şe'ninde bes Ki Ka'be'de dünyaya göz açıp Ba'is budur Ki Ka'be olup Arş-ı nefseri Dilber yazım Ne nev'idiyim Ne hitab edeyim Bir vaje yok Ki şe'nine etsin Beraberi Allah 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 Dergahı ve şükür olsun Çün gıyad gıdir oldu Allah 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 Haydar bugün Mesli dünyaya emir oldu Allah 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 Dergahı ve şükür olsun Çün iyidi gıdir oldu Allah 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 Haydar bugün Metli dünyaya emir oldu Allah Ya Allah Nasrun minallah Allahümme salli ala Muhammed ve Ali Muhammed Aziz, muhterem, tamaşaçılar İnşallah Teala Buradan Ebu Abdullah Hüseyin'in yanından yaddan çıxartmarıq sizi və qardaşı Əbəl Fadl Abbasın yanından yaddan çıxartmarıq sizi və inşallah dediğimiz kimi Əmir Əl-Mümininin yanından inşallah yaddan çıxartmarıq sizi. Allahdan istəyirik. Hər kimin ürəqi buradadır. İstir gəlsin Əbu Abdullah Hüseynin ziyarəsinə və qardaşı Əbəl Fadl Abbasın ziyarəsinə və Əmir Əl-Mümininin ziyarəsinə bu gözəl, bu mübarək gündə İnşallah ondan, Allah Teala'dan istəyirik, sizin yollarınız açsın, gələsiz. Bunların ağaların ziyarəsinə, bu müqəddəs yerə, bu Kərbəlanın yerinə, Beynül Haramənə, Əmir Əl-Müminin yanına, İnşallah Teala, orada bu gözəl münasəbələri ihya edəsiz. Və inşallah Allahdan dilərik bizi nəməti vilayət Əmir Əl-Mümininlən, uzaq etməsin. Bizi tabit qəzəm etsin inşallah Teala Əmir Əl-Mümininin vilayəsində. İnşallah Teala buradan yaddan çıxartmaq dediğimiz kimi və proqramın sonunda deyərəm Allah ısmarlarıq, xoşca qalın, sağ olun, var olun. Sen, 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 sen